Они вверх, на выдохе мягко опустились вниз. Работаем по своему дыхательному циклу. Вдох, выдох. Qabağa enmirik. Vertikal oturmuşuq. Əsas dərinliyə getmək deyil. Əsas odur ki, siz vertikal oturasınız, hara kimi gedirsiniz gedin. Yəni, məcburiyyət deyil ki, biz lap belə dərinə oturaq. Əsas odur ki, bel düz olsun və bu əzəlləri qoşaq, necə deyirlər, işə salaq. Bunları yuvarlaq şeylər fırladırıq. Pəncələr bir-birlə paraleldir. Səviyyədədir, işarə barmaq. Uказательный палец на уровне глаз. Mягко движемся, yavaş yumuşaq hərəkət edirik. Aşağı inəndə mən sanki oturam dərinliyə, sonra elə bir ki, suyun altından çıxıram. Hop. И поехали. Изнутри наружу, поворот, вес-назад. Следующий шаг. Изнутри наружу, поворот. Дышим равномерно носом, дыхание не задерживаем. Давайте продолжаем. Bakın, bu pozisiya belədir. Arxa ayaq 45-dir. Bu ayaq gedir qabağa. Qabaq ayaq belədir, düz baxır. Və biz bu pozisiya keçəndə çəkkin bir hissəsini veririk bura. Nəticədə burada hardasa 60% burada olur, 40% burada. Və bu ayağın ucunu baxın ki, diz ayağın ucundan qabağa çıxmasın. Yəni bu yerə perpendikulyar şəkildədir. Və biz bura addımlayanda sonra dizimizlə içəridən çölə hərəkət edirik, çəkini veririk. Çəkini verdik bu ayağa. Arxa ayağı boşaltdıq, gətirdik, qoyduq bunun yanına. Yanına, tələsməyin. Yəni hər şey yavaş, yumuşaq tərzdə edirik, tələsməyirik. Biz əksinə yavaşlayırıq. Biz yavaş, yumuşaq şəkildə keçirik bu ayağa. Назад, поворот. Уложили стопу, подтянули заднюю ногу, поставили рядом. Сидим вертикально, макушку тянем вверх. Следующий шаг. Ногу ставим, накатили часть веса сюда. Это стопа прямо, это под углом. Теперь изнутри наружу, поворот, вес назад. Теперь сюда перенесли, сели сюда, а это мягко перенесли рядом. Не вставайте на прямые ноги, сядьте вниз. Сядьте, как на стуле. Мы сидим на стуле. Вот это наш стул. А я сижу на стуле, все. И отсюда я иду. Я догоню, ничего. Идти назад. Так, хорошо, достаточно. Окей. Лося обувь, почистить колено. Сели на правую ногу и поехали. Левая рука блокирует, правая толкает. Разворот, поворот ладони. Меняем ладони местами и следующий шаг. Медленно, плавно. Особенно следим за медленным перемещением ног. Ноги перемещаются медленно, плавно, вес накатывается плавно.
Yavaş, yumuşaq tərzdə hərəkət edirik. Çəkini çox yumuşaq formada keçiririk. Bir ayaqdan o birisi ayağa. Bu da elə bir ki, əllər içəriden fırlanır. Məsələn, mən bu əli içəriden bir əl gedir yuxarı dairə şəkil. O birisi düşür aşağı. Və bu da axırda belə bir forma olur. Sonra əksinə, indi bu əl gəlir yuxarı, bu əl gedir aşağı. Və onun yanında addımlar gedir. Mən addımlayıram sola, əllər gedir sola. Axırda bu əl açılır. Sonra ayağı qoyuram bura ikiyin arası. Əllər gedir sağa, çəki gedir sağa. Amma addımlayıram mən daimi olaraq sol tərəfə. Mən sola gedirəm. Sadəcə yerimdə çəkini dəyişəndə sağ tərəfə mən əlləri verirəm sağa. Və təzədən мы отшагиваем на 1,5 ширины плеч, а эту ногу притягиваем на ширину плеч. То есть буквально я получается, что я где-то на пол ширины плеч отшагнул, на ширину плеч перевел. Еще на пол ширины плеч отшагнул, на ширину плеч перевел. Перемещение вот так происходит, параллельно друг другу. Addımlar. Biz addım eləyirik. Baxın, ayağın ucundan addımladım, çəkini gətirdim sola, ayağı gətirdim çiyin arası qoydum. İndi çəki sağa, əllər sağa. İndi yenə bu ayaq boşalır. Bu ayağı aparam ayağın ucuna və gedirəm sola. Yəni mən yenə qalxırsınız, qalxmayın. Baxın, deməli, çəki sağa, əllər sağa. Çəki sola, əllər sola. Çəkini keçidəndə əllər gedir sağ tərəfə. Çəkini geri gətirəndə sol ayağa, əllər gedir sola. İçəriden çörə. Окей, хорошо. Так, 4. Немножко опускаемся вниз и всплываем оттуда. Раз, колено подняли в сторону колено. 2, в сторону ударили. 3, согнули. Ve aşağı saldık. Раз, 2, 3, 4. Хорошо. Теперь смотрите, руки. Yukarı yok. Bura. Sinəylə üzbəyüz. Bax belə. Sağa dönürüksə sağ əl içəridədir və əllər açılır qabağa. Barmaqlar yuxarı və əllər elə bir hansı şüşənin üstünə qoymuşuq belə. Sonra fırlandıq sol tərəfə, əllər açıldı bura. Yox, dartılmırıq. Biz bədəni fırladırıq. Baxın, siz belə eləyirsiniz. Sağdan, sola. Bu da rəqs yoxdur. Yəni biz pəncələri yapışdırdıq yerə tərpətmirik.
yerə paralel. Biz sadəcə döndük sol tərəfə, sol əl içəridə. Yuxarıda yox, sifətlə üzbəyiz yox, sinəylə üzbəyiz. Və buradan əlləri açırıq. Aha, bax belə. Okey, fırlandıq indi düz formaya. Bədəni fırlatdıq sağa. Sağ əl içəridəndir, sol köldən. Və buradan yenə açdıq qabağa. İndi ayaqları qoşuruq. Теперь ноги. Опустили вниз, руки держим. Сели вниз, теперь в эту сторону. Левая снаружи, левую ногу подняли. Удар, собрали ногу, опустили вниз. Теперь правая рука, правая нога. Правая снаружи, правая нога поднимается вверх. Ударили, согнули, руки держим. Опустили вниз. Давайте. Сначала подъем. Сначала мы группируем форму, а потом мы начинаем ее. Да не надо ногой поднимать. Вы поднимаете. Пусть будет так, ничего. Пусть будет uдар. Sadece birlikte kaldırın ve vurun. Mexanizm işləsin. Əlinə под Просто вы в сторону открываете руки, а надо открывать вдоль ноги. Вдоль удара надо руки открывать. Okey, хорошо, достаточно, хватит. Молодцы. Sadece birlikte kaldırın ve vurun. Mexanizm işləsin. Əlinə под углом. Просто вы в сторону открываете руки, а надо открывать вдоль ноги. Вдоль удара надо руки открывать. Okey, хорошо, достаточно, хватит. Молодцы, əlliyə. Əllər getdi yuxarı. Salırıq əlləri aşağı. Опустили руки. Bədən dönür sağa 45 dərəcəyə. Sağ əl yuxarı, sol aşağı. Addımlayırıq qabağa və sığallayırıq. Bədən dönür sağa. Çəkini sol ayaqdan götürürük. Qaydırıq sol ayağa, sağ əl aşağıdan, sol yuxarıdan. Addımlayırıq qabağa və sığallayırıq qabağa. Əllər açılır qırağa. Sağ əl sizdən şölə dönür. Çəkini arxaya, əlləri aparırıq sola. Bədən fırlandı. Əlləri birləşdirdik. Çəki geri qabağa və basırıq qabağa. Əllər açıldı. Çəki arxaya, əllər sinəyə doğru, biraz aşağı. Çəki qabağa, əllər qabağa və biraz yuxarı. Çəki arxaya, biləklər açıldı. Bədən fırlanır. Sağ pəncəni fırladırıq. Əlləri gətiririk, otururuq. Sağ ayağa gətiririk sinənin qabağına. Ведем руки дальше, правую в трюк, левую ладонь разворачиваем к себе. Отсюда разворот и толчок вперед. Сняли вес с левой ноги, развернулись. Поднять кисти рук. Дальше руки, левая снизу вверх, правая наоборот. Белый журавль исправляет крылья. Вращаем руки, группируем. Лоуся обу, почистить колено. Левая блокирует, правая толкает. Полшага вперед.
правая ладонь к вам опускается вниз, левая наверх, давим на переднюю пятку. Дальше снова вращаем руки, лоуся обу, почистить колено. Раз. Два. Три. Полшага вперед. Правую ладонь к себе опускаем вниз. Левую ладонь вверх. Шоу танпиба, играть на лютне. Снова разворот. Лоуся обу. Дальше вращение. Вращаем ладонь. Собираем руку в кулак. Удар вперед. Левая ладонь идет вперед, кулак к вам. Отсюда запечатать, закрыть. Ладонь идет под плечо. Открываем кулак. Вытянули руку, развернулись. Ань, толчок. Вес направо, идем за правой рукой, поворачиваем левую стопу. Собрали ноги на ширину плеч, скрестили руки перед грудью. Дальше вращаем корпус вместе со стопой, вытянули левую ладонь, сгруппировали руки и почистить колено, лоуся обу. Правой рукой толкаем вперед, переносим вес назад, çəki gedir arxaya. Əllər gedir sola. Bədəni fırladırıq, əlləri birləşdiririk. Baxırıq 45 dərəcəyə ora. Basırıq qabağa. C. Əllər açıldı. Çəkini veririk arxaya, otururuq arxa ayağa. İtəliyirik qabağa. Çəki arxaya, biləklər açıldı. Bədəni fırladırıq. Otururuq sağ ayağa. Əllər keçir sağa, sağ əl sizdən çölə dönür, sol əl sizə doğru dönür. Ayağı qoyuruq dabana, sol əli aparırıq qabağa, bədəni fırladırıq, otururuq sağ ayağa. Sol əl gedir qabağa, sağ əl yumruğa dönür və gəlir aşağıdan qabağınızda dayanır. Назад от обезьяну. 3 раза подряд. Раз. 2. 'Переносим пятку под 45 градусов. Делаем поглаживание гривы лошади. Левую ногу за правую. Соединяем руки, давим на переднюю пятку. Руки меняются местами. Снова делаем. Почистить колено. Лоуся обу. Полшага вперед. Ладонь идет наверх. Правая, левая поднимается вверх. Игла на дне моря. Соединяем левую ладонь с правым запястьем. Обмахнуть веером спину. Хайди гаутаньма. Разворот. Правая ладонь идет вниз. Собирается в кулак. Левая наверх. Шагаем вперед. Удар. Круговой удар. Круговой удар вперед, вес сзади. Кулак к вам, ладонь от вас. Хватаем кулаком вперед. Делаем опять круговое движение кулаком. И делаем запечатать, закрыть. Здесь заканчиваем.
Ну как? Держитесь. Salam əziz dostlar. Bugün bu küləkli havaya baxmayaraq 21 oktyabr tarixində biz yenə Tayçı çayın məşqinə gəlmişik. Yadınıza salaq ki, Gənclər və İdman Nazirliyi tərəfindən təşkil olunmuş Sağlam Həyat layihəsi davam edir. Bu oktyabrın ayının axırına kimi. Gəlin bizimlə məşq edin və sağlam olun. Görüşərik. Biz sizi gözləyirik.